Mijn naam is Adam Weiss van Graaf. Mijn naam is Oscar. Bize data oku merkezinde okumuz. Robototeknika kursunda. Bize beregen, bize 5 ay buldu. Bize C++ dasturunda seven segment display arkalı jumperle bilen Arduino bilen zettik. Mən seven segmentə kod yürütüb qoyubman. Əgər seven segment displayə kod yürütməsən, kodun işləməsədi, seven segment yanmasədi. Üçəmçi, knop kəsiz, kod yazılğan, bizə berəqə məşəmizdən əldən, iş məsələn zötüb bilməsədik, berə gəlib, inaşı məsələn zötüşünü ürgəndik, berə gəlib, köp dostlar artırdıq, bizərə data yaqadır.